Bu dəfə Qarabağ əcnəbi tələbələri qarşıladı. Yol boyu Azərbaycan bayrağına bürünüb gedəcəkləri Cəbrayıl Füzuli rayonları haqqında məlumat oxudular. Təhsil Nazirliyi, Müdafiə Nazirliyi və Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin birgə təşkilatçılığı ilə baş tutan səfər zamanı Xudafərin körpüsünü görən tələbələrin üz ifadəsi olduqca qürur vericiydi. Az müddətdə Azərbaycanda olmaqlarına baxmayaraq, israrla Azərbaycan dilində müsahibə vermək istədiklərini bildirdilər. Çox tarixi yerdir, yəni çox mamnun oldum, şad oldum buranı tanımaqdan. Nə bilim? İşğal dönəmində izləyirdin mi medyada? Əlbəttə, əlbəttə. Biz də, mənim ölkəm də, Özbekistan da, Azərbaycanı, yəni, dəstək olmuşdu Azərbaycana. Nə deyim, valla, birinci kursda gəldiyim vaxtda həmişə deyirdik, yəni Qarabağ, həmişə tarixlərdə keçirdik, kitablarda oxuyurduk. Gəlməzimizə əvvəl də, yəni, Qarabağ haqqında problem bilirdik. Çünki bu, büyük bir Türk dünyasının problemi olub gelib indiyə qədər. Yəni, erməni terrorçuluğundan bağlı, yəni bizim də ölkəmizə 1914-cü ildə soyqırımlar baş verib, onu bütün Azərbaycan tarixlərində yazılır və bizim də kitablarda Qarabağ haqqında yazılır. Yəni, mənə bu şərəf nəsib elədi ki, yəni gelib müharibəndə, yəni biz şəhid olduq, müharibədə də öz ölkəmizdən bir yerdə sosial mediada, yəni hər cür, yəni səfirlikdə də gedib dəstəyimiz olduq bütün xalqımızdan bir yerdə. Və həmçinin sevindik, yəni bu torpaqlara addım atdıq, ayaq bastıq, yəni çox xoşbəxtik, məmnunuq. Daha sonra tələbələrin iştirakı ilə Azərbaycanın böyük bayrağı açılıb, Qarabağ Azərbaycandır şüarı səsləndirilib. Bu səfər Azərbaycanın qələbəsini dünyaya çatdırmaq üçün vasitədir. Onlar təkcə qələbə qazandıqdan sonra yox, elə müharibə vaxtı da Azərbaycana dəstək olduqlarını bildirdilər. Bugün bizim burada olmağımız şəhidlərimizin qanı və canı bahasına oldu, qazilərimizin hesabına oldu. İndi Azərbaycan gəncliyi, Azərbaycan idmançıları, ölkəmizdə təhsil alan əcnəbi tələbələr, biz bundan sonraki diplomatik sahədə, təbliğat işimizdə, Azərbaycanın işğal altına azad olmuş ərazilərin bərpasında dünyaya həqiqəti çatdırmalıyıq. Gələ-gələ görürdük ki, hər yer dağılıb, hər yer uçulub, flora, fauna, insanların evlərinə, mülklərinə hər şey darmadağın olunub. Amma Azərbaycan dövləti güclü dövlətdir. Biz Qarabağımızı yenidən bərpa edəcəyik və cənab prezidentimiz bu günləri bütün gücünü, bütün dövlətimizin gücü ona yönəlib ki, Qarabağı bərpasına nail olaq. Əcnəbi tələbələrimiz bu günləri 31 ölkədən 40 tələbə, 16 ali təhsil ocağından bugün təmsil olunub və bunlar Cənubi Amerika qitəsindən, Asiya qitəsindən, Avropa qitəsindən hamısı bir mənalı olaraq öz gözləri ilə gördüyünü sonra sosial şəbəkələrdə, mətbuatda bölüşəcəklər. Tarixi və doğrudan da sevinc hissi ilə paylaşılacaq bir məkandayıq və biz Təhsil Naziri olaraq əcnəbilərlə birbaşa işin təşkilində məsul bir qurum olaraq əcnəbilərin Cocuq Mərcanlıya səfərini, hərbi qənimətlərə səfərini təşkil edən bir qurum olaraq paralel olaraq bu tarixi missiyanın tərkib hissəsiyik. Bu gün bilirsiniz ki, artıq 31 ölkədən 40 əcnəbi tələbə məhz bu anları yaşayır. Onlar həm ölkəmizdə yaşayır, eyni zamanda onun sosial həyatında aktiv iştirak edir və paralel olaraq onların məhz bu anları öz gözləri ilə görməsi bizim üçün vacib bir faktor idi ki, məhz onlar da öz ölkələrinə qayıtdıqda və yaxud da ki, sosial mediada aktiv fəaliyyət göstərərək Azərbaycanın həqiqətini digər ölkələrə də çatdırsınlar. Cənab Prezidentə öz təşəkkürümüzü bildiririk və inşallah düşünürəm ki, biz bunu davam etdirəcəyik və Azərbaycanın bir qarış torpağında belə erməni ayağı qalmayacaq. Qeyd edək ki, əcnəbi tələbələr Füzuli rayonunda da oldular. Onlara qaynar döyüşlərin getdiyi ərazilər göstərilərək, möhtəşəm zəfərin necə əzmlə qazanıldığı izah olundu. Daha sonra tələbələr Dostluq bulağında kollektiv şəkil çəkdirdilər.